Bərdədə 80-ci illərdə istifadəyə verilən 9 mərtəbəli çox mənzilli binanın əsas problemlərindən biri də lift problemidir. Uzun illərdir ki, bu binanın sakinləri liftin işləməməsindən əziyyət çəkir. Hal-hazırda təmir bərpa işləri nəticəsində binanın liftinin də təmir olunacağı gözlənilir. Bu bina 84-85-ci ildə istifadəyə verilmiş bir binadır, amma ilk dəfədir ki, təmir olunur. Mən istəyərdim ki, binamızın tək fasad hissələri yox, onun lifti də, binamızın üstünün də remont olunsun. Borusun vaxtından işləmir o vaxtdan. Çıxıb düşə bilmirik, bir dənə çıxarda bilmirik, bazarlıq edirik, evə çıxa bilmirik. Bax belə, bazarlıq edir, mən sumkanı apara bilmirəm, bəlkə 20 dəfə o pirəkəndə dayanmam. Bərdə rayon mənzil istismar sahəsindən verilən məlumata görə 45 ədəd çox mərtəbəli binada təmir işləri aparılır. 9 mərtəbəli binanın sakinləri də tezliklə liftdən istifadə edə biləcəklər. 9 mərtəbədə lifti vardı, uzun illərdir işləmirdi. Onun bərpa edilməsi nəzərdə tutulmuşdu, sənədləşdirilmişdi, aidiyyəti yerlərə müraciət olunubdu. Yaxın günlərdə liftdə tamamilə təmir olub, əhalinin istifadəsinə veriləcəkdir. Mənzil istismar sahəsindən o da bildirildi ki, bu vaxta dək 27 binanın 35 min kvadrat metrlik dam örtüyü dəyişdirilib. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Bərdə.